Salam değerli izleyiciler, değerli dostlar. Hər birinizi Cənub bölgəsindən, gözəl masalımızdan salamlayıram. Növbəti gedəcəyimiz istirahət mərkəzi haqqında sizə ətraflı məlumat veriləcək. Deməli, biz gedirik. Mərkəzinə daxil olaq. Sonra sizə ətraflı maşını saxlayandan sonra sizə ətraflı məlumat verəcək bu istirahət mərkəzi haqqında. Yenə bir digər istirahət mərkəzləri kimi yol kənarından gözəl bir yaşıllıqlarla örtülmüş bir yerindən gedirik. Havasının altından. Burada bir yerdə maşınımızı saxlayıb və ətraflı məlumat verəcəyik. Qardaşdır, o tərəfdə saxla, o tərəfdə saxlayalım. Dostlar, ilk olaraq masallı İstisa Otel Restoranın parkovkası maşın saxlama yerlə tanış edim. Çox geniş yerdir burada. Baxın, nə qədər maşın istəsə saxlaya bilər. Siz əraziyə baxın. Həm də parkovkada dayanır, sizə maşınları rahat saxlamağa kömək edə bilər. İlkin girişdə bura mini zoopark gəlir. Deməli, burada nə var? Adın, baxaq. Burada iki dənə tutuquşu var, böyük. Biri qırmızıdır. Biri də sarı göydür. Çox maraqlıdır, uşaqlar üçün daha çox əyləncəlidir. Sarı, göy. Sonra getdikcə belə bir zoopark aləmi davam edir. Uşaqların çox marağındadır bu. Belə bir yer. Bu nədir? Dəbilqa burunlu qoqqo. Mama, ya tut vaqtiyata. Növbəti qırqovlu gəlir. Neyinlər burada? Başları deyəsən yeməyə qarışıb. Sonra burada şahqır qovlu var. Sağdımsa şapkır qovulda adı yazılmayıb. Personal işləyir içərdə. Çox qonaqlar çoxdur. Həm bayram gününə qədər, həm də həftə sonu olduğuna görə gəliş-gediş çoxdur bugün. Yenə də soruşdum, kateclərdə də heç yer yoxdur. Kateclər haqqında bir daha sonra məlumat verəcəm. Yer yoxdur, yer. Çox güman gitsin çəkib göstərə bilməyəcəm. Amma ümumi məlumat verərəm sizə. Bu nədir? Allah.
bu şakır kolun biri de buradadır. Daha doğrusu 3 tane var. Bunlar ikisi dişi olmalıdır. Bu da erkeğim. Sonra bizi ne gözlüyor burada? Yine de kırk oğul. Daha doğrusu bir neçen aldım. 4 tanesini görürüm. Çok güzel mekandı. İnanın ki çok beğendim buranı. Üzgündü. Biz de hala ki yemeklerin tadına bakmamışam. Ama görüntüsü çok güzeldi, personel çok güzeldi. Toz kuşu. 2 tane, 3 tane ağ toz kuşu var. 3 tane de diğer. Yok, 2 tane de diğer. Baxaq da. Kuşu burada. Kuşu da burada. Biri de yukarıda. Burada itlerdir, bilmiyorum bunlar burada ne gezer. Ha, burada uşaqlar için eğlence yer de var, çok güzel. Bir oranı çekeceğim, size göstereceğim. Gel buradan gidelim. Burada aile konaklar için yerdi. Ailene gelenler bu yerleri verirler. Tarafınızı geçmiyorlar. O tarafınızı kesiyor, harun kesiyor. Yani, yok, o tarafınızı. Şimdi burada uşaq eğlencə mərkəzinə baxaq. Uşaqlar kef edirlər burada. Salam. Biz yer sonra görürsünüz, burada danışmanın yeri yoktur. Özünüz görürsünüz. Normal haklıda burada uşaqlar için. Tamam. Böyle çok beğendim buranı. Dostlar, kotejlərlə tanış edim sizi. Daha doğrusu, yəni bütün kotejlər hafta sonu dolu olduğuna görə belə tanış edə bilməyəcəm. Yəni içərisini görə bilməyəcəyik, amma görünür ki, bütün hamısında soyutma sistemi var, kondisioner. Deməli, burada kotejlər iki cürdür. Biri iki yataq otağı, bir qonaq otağı, bir deyim, eyvan, mesela böyle bir eyvan. Onlar 90 manatdır.
Və səhər yeməyi də daxil, səhər yeməyinə də bu kim qalır kateclərdə hamı üçün yəni maksimum yüksək səviyyədə olur. Yəni yumurta qayğanağından tutmuş, yağına, pendirinə, balına kimi hər şey olur. Baxın, bir dənə belə bir kateci var. 14 kateci burada. Yəni ha, bir de iki otaqlı kadez var, bir yataq, bir qonaq otağı. Bir körpü var, körpüsünden keçib. Onun qiyməti de 50 manatdır. Yani de onu da qonaqlar için, yine dediğim kimi, səhər yeməyi yüksək səviyyədə verilir. Bu da kadezin biridir. Yani özürlü səbəbdən içərilərini çəkə bilmirəm qonaqlar olduğuna görə. Körpünün bu tərəfində kadezlərin çoxu yerləşir. Burada bir tane de büyük kateç var, deyir ki yataq, ki qonaq otağı, ama hala istifadə verilmiyib, onun qiyməti tam dəqiqləşdirilmiyib. Yani öyle kateç bir ədəddi, 14-dən yalnız biri elədi. Qalanları dediğim kimi ya iki yataq otağı, bir qonaq otağı, ya da bir yataq, bir qonaq otağı, hamısında eyvanı var. Gördünüz. Ne güzel de, elə bir meşanın içinde oturmuşsan, kalırsan. Hakikaten çok güzeldi. Gelmeye değer. Hadi üstelik yüksek seviyede səhər yeməyi de verirler. Personal çok hoşuma geldi. Çok güleriz kollektivdi. Yani xidmət de süperdi, yüksek derecede. Şimdi buradaki körpünü keçək. Düzü bu körpünün altında çay axmır, ama koyuplar da sadece maraq için gözellik yaradır. Gözellik verir daha doğrusu. Burada da katecilerdi. Deməli, buranın adı oldu Masallı İstisu Otel Restoran. Elə ünlü görüntüsü. Deməli dostlar, həqiqətən çox tövsiyə edirəm. Qiymətlər baha deyil, amma çox ucuz da deyil. Normal qiymətlərdir. Deməli, buraya gəlmək istəyənlər üçün vizit kartı göstərim sizə. Orada qiymətlər və sosial şəbəkə hesabları var. Baxın. Elə, yəni onu da bildirim ki, indi həftə sonunda biz kateca baxmağa yer tapa bilmədik. Bütün kateclər doludur. Yəni əvvəldən rezervasiya eləmək lazımdır ki, yer tapasınız. Həftə sonuna gəlmək istəsəz, 1-2 gün qabaqdan buranı rezervasiya etmək lazımdır. Deməli, Masallı İstisu Otel restoranında mən sırf çay sifariş elədim. Belə bir 15 manata belə bir çay gətirdi. Daha doğrusu samovar çayıydı. 10 manatdı, mürəbbə 5 manat. Siyələk var idi, qoz var idi, ağ gilas var idi və özlərinə məxsus sırf burana menüsünə daxil snikers mürəbbəsi var idi. Hər biri 5 manat idi. Buranın menüsü ilə çalışacağım, sizi tanış edeyim.
Menülerde tanış edeyim sizin. Bugünlük bu kadar dostlar. Çok güzel gün geçirdik. Hakikaten çok muhteşem günüydü. Çok beğendim buraları. Yani size de gelmeye tavsiye ederim. Eğer beğendiyse videonu beğeni tuşuna basın ve yorum bildirin. Hatta başka haraları görmek istiyorsunuz. Hansı bölgə haqqında məlumat istəyirsiniz, hansı istirahət mərkəzi haqqında məlumat istəyirsiniz, bildirin. Biz də imkan düşdüyüzə gedək, baxaq, çəkək. Videonu bəyəndisə bir daha deyirəm. Bəyənin, baxın və dostlara tövsiyə edin. Baxsınlar və maksimum dərəcədə çalışacaq. Belə videolar çox çəkək. Hər birinizə uğurlar. Allah'a emanet olun.